qanun hər kəs üçün qanundur. Biz artıq bezdik ölməkdən, biz artıq bezdik söylməkdən, döylməkdən, şiddət görməkdən, qorxa-qorxa yaşamaqdan, küçələrə çıxmamaqdan. Biz də insanıq, heyvan deyilik. Ya buna son verin, ya da hamımızı göndərin hansısa bir ölkəyə rahat yaşayaq. Bir neçə gün öncə cinsi azlıqların yaşadıqları mənzildə bıçaqlanma hadisəsi baş verib. Onlar dərhal təcili tibbi yardıma və Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə zəng edərək hadisə ilə bağlı məlumat verib və təcili yardımın gəlməsini gözləyiblər. Xəsarət alan rəfiqəsinin halının daha da pisləşməsindən sonra təcili yardımın gəldiyini bildiriblər. Qızları çağırırdım, yanıma heç kim gəlmirdi, heç kim içəri buraxmırdılar. Ağrım da çoxdur. Buraxacaqlar indi içəri. Bəs sizi çıxardanda hal-hazırda həkim Dilvizdən bir dənə zəhat götürdü mü? Xeyr, xeyr, xeyr. Xanım, buna yəni ki, o azadən barədə. Şəhərə icazə yoxdur, xanım. Oraya icazə yoxdur. Başqa tərəfə qaldırardı. Bu adam hal-hazırda bu vəziyyətdədir də. Yəni bu xəstəxanada bunun reanimasiya almaq bu qədər çətindir. Biz evdə otururduq, o bir otaqda. Rəfqəmin müştərisi gəlmişdi. Daha doğrusu, müştəri qismində bizə daxil olmuşdu. Bir qədər səsindən sonra Rəfqəmin evdə çığlıq səsləri gəldi, qışqırırdı. Biz elə bilir, zarafat eləyir. Qapıya getdi, döydü iki dəfə qapını. Heç nə olmayıb dedi. Sonra təzədən qapını vurduğumuz zaman artıq yəni, həqiqətən qışqırıq səsləri gəlirdi. Kömək eləyin, kömək eləyin. Biz otağa girəndə həmin şəxs üstündə əlində bıçaq, bunu zorla tutub boğazına falan bıçaq zərbələri endirdi. Biz də 3 nəfər idi evdə rəfqələrimizlə. Səs qışqır bağırla zorakılığı onu evdən zorla çıxarmağa çalışdıq. Və müştəri qaçdı getdi. Hal-hazırda rəfqəmiz xəstəxanadadır, Respublikanskidə. Vəziyyəti orta ağırdır. Bu artıq neçənci transgender ölümüdür Azərbaycanda. 20 dəqiqə skoru, ən gec 20 dəqiqə geçmək haqqı var skorunun qanuni olaraq. Skor 38 dəqiqəyə gəldi. Artıq çıxıblar yordaq, bu insan qan itirir. Polisi yığdıq. 102-ni yığdı, 102 məlumat verir, amma polis gəlmədi. Mən özüm Google vasitəsilə sabah ilə 39 polis növbəti səsinin nömrəsini tapdım. Və bildirdim ki, 17-16 evimizdə baskın olduğu üçün həmin bölmədən bir işçinin nömrəsi məndə var idi. 102 məlumat vermişdi, yığmışdılar deyəni, hamısını yığdım. Onlar yaxınlaşdılar. Yaxınlaşdılar, aşağıda elə bir ki, biz aşağı skorun qarşısında onları da gördük. Bizə qışqırıqla, söyüşlə də, yəni söyüş ifadə etməyəcəm artıq, biraz mədəniyyətsizlikdir. Polis söyüdü. Bəli, mənim mədəniyyətim nədə olsam ora çatmır ələk söyüşdüyüm qarşınızda. Bizi qaldırdılar yuxarı. Biz də qapı belədik ki, içəri girirsiniz. Balaca bir balkonda iki dənə qapı var ev qapıları. Orada dayanıblar, içəri daxil olmurlar. Bu insan... Səbəb nə göstərirdilər? Səbəb peşində, bir-birlərinə söhbət edirlər. Bəs skorun nə dedilər, skorun gəlməsini? Skor içəridədir artıq. Mən video çəkdim, amma skor artıq içəridədir. Skor deyir ki, bizim buna gücümüz çatmayacaq da qaldırmağa. Mən özüm nəsəhətində problem var. Mən ağciyər xəstəsiyəm, tədə müalicə alıb çıxmışam xəstəxanadan. Mən özüm neçə illərdir müalicə alım. Əlavə edirlər ki, artıq döyülmək və öldürülmək təhlükəsi ilə yaşamaq istəmirlər. Hər kəs kimi Azərbaycan Respublikası vətəndaşı olduqlarını və hüquqlarının olduğunu, lakin heç bir mühafizə orqanının onları və onların hüquqlarını qorumadıqlarını qeyd edirlər. Nə dövlət polisləri işimizə baxır, nə heç bir qurumlardan, dövlətə aid olan qurumlardan bizə səsimizə səs verən yoxdur. Biz bilmirik neyini, biz də Azərbaycan Respublikasının qanunları altında yaşayan bir sıralı vətəndaşıq. Biz də Azərbaycan, biz də müsəlmanıq. Hər kəs yeri gələnə deyilər ki, hamı qanunlar eynidir, hər kəs üçün. Amma hal-hazırda artıq neçənci dəfələrdir ki, biz görürük və sübut edirik ki, transgender qadınlara zorakılıq tətbiq olunur. İnsanlar tərəfindən bir qırağa, dövlət tərəfindən də. Cənab Prezidentimizin qurban olduğum verdiyi qərarlar altında biz də yaşayırıq. Biz Azərbaycanın bayrağı altında yaşayırıq. Amma heç kəs bizə nə mənəvi, nə də heç qanunlarımızı bilə qorumurlar. Qanun hər kəs üçün qanundur. Biz artıq bezdik ölməkdən, biz artıq bezdik söylməkdən, döyülməkdən, şiddət görməkdən, qorxa-qorxa yaşamaqdan, küçələrə çıxmamaqdan. Biz də insanıq, heyvan deyilik. Ya buna son verin, ya da hamımızı göndərin hansısa bir ölkəyə rahat yaşayaq. Gülünc bir vəziyyətdir. Yəni, mən öz vətən Azərbaycanımda rahat yaşaya bilmirəm. Ümumiyyətcə, baxın, bir ay bundan öncə də daha bir transgender qadın Aysun adında bıçaqlanmalar bəl, öldürülmüşdü. Bəli, bu nədir? Azərbaycanda şey, biz xaricdə görmüşük ancaq. Azərbaycanda şey, artır get-gedə cinsi azlıqların ölümü. Niyə, nə səbəbə?
Yeminli gəlib evdə bıçaqlayırlar. Müştəri adı ilə gəlmişdin, mən nə bilim? Siz yəni o insanın müştəri olmasından əlavə şübhələnirdinizmi? Bıçaqlaya bilər və yaxud da ki, hər hansısa bir hərəkətdə? Mən heç onun üçün görməmişəm. Mən bir də ayıldım ki, padurqan qışqırır ki, ay ay. Gəldim qapını açdım ki, ay aman, qanın içində bütün yeri uzandı. Bəs hər hansısa bir son zamanlar bu qədər transgenderlərin qətlə yetirilməsi, döyülməsi, bıçaqlanması haqqında münasibətiniz bunun nədən irəli gələ bilər ki, bu qədər transgender gün ərzində təzyiqə məruz qalır? Qomofobiya, başqa heç nə. Sadəcə insanların bizə qarşı nifrətidir bu qədər. Mən başqa heç nə danışmaq istəmirəm.